neçə gün öncə Əfqan bayla verilən qərar və 6 il həbs edildi. Ümumiyyətlə, bu qərara münasibətiniz nədir? Əfqan Muxtarlı haqqında qərar son dərəcə sərt, avansız və ədalətsizdir. Elə mən qərar elan olunan, hökm elan olunan günü yazmışdım. Əfqan Muxtarlının belə apar-topar, tələsik, hətta son söz belə deməyə imkan vermədən, vəkillərinə son söz deməyə imkan vermədən 6 il məhkum edilməsi hakimiyyətin Əfqan Muxtarlı məhkəmələrindən çox ciddi narahat olduğunun göstəricisidir. Yəni Əfqanın hər prosesi bir ifşa prosesinə çevrilirdi və xüsusilə də bu son hadisələrdən sonra, onun ailəsində baş verən faciələrdən sonra Əfqanın məhkəməsini uzatmamaqla hakimiyyət həm ifşa prosesini dayandırmaq istədi, həm də ümumiyyətlə 2018-ci ilin başlamasını belə sərt qərarla başlamaq və dalınca da, ardınca da bir neçə hadisələrin olması onu göstərir ki, 2018-ci il məxsusən sərt keçəcək. Son vaxtlar Əziz Orucunun və Əfqan bəy və bir neçə jurnalistə qarşı edilən bu haqsızlıqlar sizcə nəyə hesab olunur? Elə onu deyirəm. Yəni 2018-ci il xüsusi sərtliklə başladı. Biraz əvvələ geçsək, bir neçə ay əvvəldə bu Kanal 13-ün rəhbəri Əziz Orucovun 6 il həbsə məhkum edilməsi. Bu da çox ağır qərar idi. Əslində, Əziz Orucovun işində ümumiyyətlə heç bir şey yox idi. Nə şahid yoxdur, nə lazım olan dəlillər yoxdur. Məhkəmənin gedişində də, gedişatında da hakimlərin biraz loyallığı hiss olunur. Görünür, qərarlar son anda dəyişir. Həm Əziz Orucovu çox ağır məhkum elədilər 6 il müddətə. Həm Əfqan Muxtarlını belə apar-topar tələsik çox ağır ilə məhkum elədilər 6 il və diqqət edin ki, Əziz Orucovun məhkəməsini ağır cinayətlər məhkəməsi aparırdı işini. Amma Əfqan Muxtarlının işini deyək ki, Balakən rayon məhkəməsi aparırdı. Yəni, siyasi məhbuslara qarşı ümumiyyətlə ağır cinayətlər məhkəməsidir. Rayon məhkəməsi, artıq bu ayrım ortadan qalxıb. Yəni, rayon məhkəməsi ağır cinayətlər məhkəməsi qədər ağır iş verir. Sonra bizim son günlər Əfqan Sadıqov, Azər TV-nin baş redaktoru, bu Cəlilabadlı bizim jurnalist, Əfqan Sadıqovun işi ətrafında çox maraqlı bir proses başlayıb. Bir, iki ay bundan əvvəl Əfqan Sadıqovun Ali Məhkəmə tərəfindən işindən bir il götürüldü. Və Əfqan Sadıqov hardasa 1-2-3 aya, may ayına qədər azadlığa çıxmalıydı. Və dünən qəfildən Əfqan Sadıqovu, deyək ki, 2 saylı, 17 saylı cəzaçəkmə müəssisəsindən etap ediblər Kürdaxanaya, Bakı İstintaq Təcridxanasına və ona qarşı yeni ittiham elan olunub. Ki, əslində Cəlilabad rayon icra hakimiyyətinin başçısı Əziz Əzizov tərəfindən məhkəməyə verilib, o zamandan verilmişdi və bu iş yenidən açılıb. Belə çıxır ki, Əfqan Sadıqovun üstündən götürdükləri bir ilin əvəzinə ona yenidən iş verəcəklər. Yəni, bu qədər absurd, bu qədər bilinməz, bu qədər qeyri-müəyyən işlər baş verir. Hakimiyyətin bir qolu məhkəmə, deyək ki, bu adamın işindən bir il götürür. Hakimiyyətin başqa bir qolu, bu adama təzələnən, deyək ki, icra qolu, bu adama təzələnən məhkəməyə verir, bu adamı təzələnən məhkum elətdirmək istəyir. Yəni, bu qeyri-müəyyənliklər ilin sərt başlamasıdır. Bir əlavə bir məsələ var. Bizim Məhəmməd Mirzəli adlı bir jurnalistin, blogerin, məşhur blogerin, o indi hazırda Fransada sığınacaq tapıb, siyasi sığınacaq. Onun atasını dünən Göyçaydan götürüb Daxili İşlər Nazirliyinin əməkdaşları Bakıya gətiriblər. Adamın 64 yaşı var, böyrək çatışmazlığı var, beyin filizi keçirib. Yəni, bu hadisələr göstərir ki, bütün hüquqsuzluqlar, bütün qeyri-insani davranışlara yol verilir və ilin sərt başlaması elə bir hamıya elan olunur ki, yəni bu il fərqlidir 2018. Bizdə əslində hər il ağır olub, amma 2018-in hələ ilk yarısı keçməmiş bu boyda hadisələrin baş verməsi onu göstərir ki, 2018-ci il çox ağır keçəcəyə bənzəyir. Demək, seçki ilini demək olar ki, 12-13 gündür biz qədəm qoymuşuq, artıq 4 həbs var. Demək, blogerin atası Kürəkəri 2 gündürüz. Necə düşünürsünüz, bu cür həbslər sonunda hakimiyyətin öz ziyanını işləyə bilərmi, yəni seçki dövründə? Biləsiniz ki, hər bir addım hakimiyyətin əleyhinə işləyir. Yəni, hər bir addım bu hakimiyyətin əleyhinə işləyir.
Yəni bu blogerin atasının və yeznəsinin həbs olunması da, Əziz Orucovun günahsız 6 il həbs olunması da, Əfqan Muxtarlının ailəsində baş verən o faciələrə baxmayaraq yas yerinə buraxılmaması və həbs olunması da, Əfqan Sadıqovun işinə əlavə ittiham verilməsi də hər şey bu hakimiyyətin əleyhinə işləyir. Yəni sanki birileri bu hakimiyyətdə oturub, mən hesab edirəm ki, hakimiyyətdə müxtəlif qruplaşmalar var, amma sanki bu qruplaşmaların biri bu hakimiyyətin daha tez ifşa olunmasını və daha tez biabır olunmasını istəyir. Amma digər bir qruplaşma sanki bir az nəyinsə üstünü bir balaca örtmək istəyir, amma yenə də o bir qruplaşma gəlir və hər şeyi dağıdır. Hakimiyyətin vahid əldən idarə olunmadığı açıq şəkildə ortadadır və bu mənasız, bu anlamsız, bu insanı heyrətə gətirəcək həbslərlə və qərarlarla davam edir. Yəni, Əfqan Sadıqovun ailəsi onu bayırda gözləməyə, onun uşaqları onu artıq gözləməyə, onu artıq qarşılamağa hazırlaşırlar. Siz yenidən mənasız, heç bir əhəmiyyəti olmayan bir ittihamla onun işini uzatmağa cəhd edirsiniz. Yəni, belə çıxır ki, hakimiyyət demək istəyir ki, kim müddətini başa vursa da, mən heç bir qanuna fikir vermədən hamısını yenidən həbs edə bilərəm və həbsdə saxlaya bilərəm. Təbii ki, proses hakimiyyətin ifşasını, hakimiyyətin zəifləməsini, hakimiyyətin xalq içərisində olan qalan hörmətinin də tamama sıfıra inməsini sürətləndirir və şərtləndirir.